Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyi ilə görüşüb. Görüşdə Azərbaycanda olan dini konfessiyaların rəhbərləri də iştirak edib. Yaralı yerimiz o idi ki, 30 il içərisində bizim torpaqlarımız erməni işğalçıları tərəfindən, Ermənistan tərəfindən işğal olunmuşdu. Orada çoxlu bizim məbədlərimiz, məscidlərimiz, kilsələr, sinagoglar dağıdılmış. Qarabağda 67 məsciddən 65-i tamamən məhv edildi. Və içində bəzi iki məscid qalıb, onun da içində donuz və haram olan bəzi şeyləri saxlandı. Bu ehtiramsızlıq ermənilər tərəfində böyük ehtiramsızlıqdır. Proqramımızda həm də Katolikosla görüşəcəksiniz. Siz hazırlaşın ki, o sizə çoxlu şayələr və açıq deyim, yalanlar danışacaq. Qabağca da mən sizə bunu deyirəm və onu da deyim. Mən hazıram onun dediklərinin hamısına cavab verməyə və o hətta deyə bilər ki, mən görüş istəyirəm, mənlə görüşmür, şeyx mənlə görüşmək istəmir. Yox, biz görüşmək istəyirik. Əgər lazım olsa, mən görüşə də hazıram. Ancaq onun niyyəti sülh olmalıdır. Din xadimi sülhə çağırmalıdır. Və müharibəyə deyil. Azərbaycan-Avropa İttifaqı əlaqələrindən danışan Oliver Varhelyi bildirib ki, Avropa İttifaqı ölkəmizlə münasibətlərin uğurlu davam etdirilməsi prinsipinə sadiqdir. Azərbaycanla əlaqələrimizi daha da genişləndirməkdən çox şad olarıq. Biz Avropa İttifaqı olaraq regionda sülhə töhfə verməyə hazırıq. Bizim də bu işə köməyimiz dəyərsə, məmnun olarıq, deyə Avropa İttifaqının nümayəndəsi qeyd edib. Doğrudan da dini Azərbaycandakı insanlar dini çox güclüdür, dini inancları çox güclüdür və çox vacib bir məsələdir və sizin vasitənizlə təbii ki, müəyyən ismarızlar da göndərmək lazımdır və bizim xüsusilə Azərbaycanla işləməyimizə sadiqliyimizi və bildirmək istərdik və bu əməkdaşlığı gələcəkdə də gücləndirmək istərdik təbii ki. İstər mədəniyyət sahəsində olsun, istər iqtisadiyyat sahəsində olsun, istər ticarət sahəsində olsun. Biz burada əməkdaşlıq üçün gəlmişik. Bax, mənim əsas demək istədiyim də budur. Azərbaycan doğrudan da çox rifah içində yaşayan bir dövlətdir, bir regionda təbii ki, çox böyük imkanlara malik olan, o cümlədən çox böyük üzərinə məsuliyyət düşən bir ölkədir. Və biz də doğrudan çox xoşbəxtik ki, Azərbaycanla biz işləyək birlikdə, yeni reallıqlara regionda üzləşək, bu da sülh, uzun müddətli sülh və rifah uğrunda işləyək. Görüşdə həmçinin Azərbaycanda olan dini konfessiyaların rəhbərləri onlara olan münasibətin hətta ən inkişaf etmiş ölkələrdə olmadığını söyləyib. Azərbaycanda din, xalq müxtəlifliyinin multikultural dəyərlərlə əsaslandığını bildiriblər.